Öyüzlü qadın, məni gözəl xatırla, canım qədər sevdim səni. Heç bir dəfə dəllərinə toxunmadım, heç bir dəfə gözlərinə doyunca baxmadım. Qəlbimdə 100 bıçaqla sevdim səni yarı canım. Xəyallarım məhv edən bir adamım. Tutsa bir həyat mənim hər yarama. İstəyirəm payızın son küləyi olub gəlib sənin saçlarını qoxlayaram. Sənin bir telinə zərər gəlsə məndə can qalmaz, yox olaram. Neçənci sətirlərdir sənin üçün sevgimi sətirlərə yazıram. Mən səndən ayrı qalandan gəmli bir yazaram mən. Susmuşam, həyatımda lütfikardı bir qadın var, özü kimi gülüşü də füsunkardı. Susmuşam indi, sigaret və şərab ilə qəmkar olmuşam. Unudub bütün hisslərimi, həm əsəbi, həm də qəddar olmuşam. Oturub sakitcə dərdlərimlə qəmkar olmuşam. Gözəl qadın, unutmaq asan deyil, əmin uzun kipriklər xatirələrə mane olur. Şairin sözləri qiymətlidirsə saniyələri qızıl olur. Yaşamaq üçün bir qığılcım yoxdursa bil ki, həmin ocaq sönmüş olur. Hər şey yada düşəndə gözlərdə mulmuş olur. Əgər unutdunsa bütün hisslər donmuş olur. Çiçək qoxulu şəhzadəm, unutmusan əvvəli, sən üzmə baxıb gülmürsən. Qəlbi qırıq adamın əzablarını bilmirsən. Çəkilən sigaretlər, içilən zəhərlər, heç birini görmürsən. Səni sevən aşıqı sən illərdir sevmirsən. Düşünmürəm xoşbəxt bir həyatı, mənim həyatımı dağıtmısan. Qaranlıqda simfoniya, ağlayan ulduzlar və elə bil dağılmışam. Sənlə qurduğum xəyalları öz əlimlə dağıtmışam. Sus qadın, qəlbimdə xarabaxana yaratmışam. Sus qadın, sus qadın, qəlbimdə xarabaxana yaratmışam.